qida məhsullarının keyfiyyətini harada və necə yoxlatdırmaq olar? Məhsulların üzərində hansı meyyarlara xüsusi diqqət edilməlidir? Az sonra. Anonsdan da məlum oldu ki, biz artıq qidadan, marketlərdən danışacaq. Təbii ki, gündəlik tələbatımız hər birimiz marketlərə gedir, alış-veriş edirik və burada aldığımız belə deyək, məhsulun, ələ xüsusdakı qida məhsulunun təkcə qiymətinə deyil, eyni zamanda onun keyfiyyətinə də biz mütləq yəni üstünlük veririk. Və elə ola bilər ki, misal üçün evə gətiriləndə qablaşdırılmış qida məhsulu olanda açırsan, baxırsan, görürsən ki, bu məhsul xarabdır. Artıq bu zaman alıcı nə etməlidir? Ümumiyyətlə alıcı öz hüquqlarını mütləq bilməlidir. Mütəmadi olaraq servislərdə bu mövzuya toxunuruq. Bizim qonaqlarımız var, olur və istehlakçıların hüquqlarının müdafiəsi ilə bağlı olan ayrıca bir qaynar xətt var və ən əsası heç orada yox. İnsan özü seçdiyi təama, qidaya məsuliyyətlə yanaşmalıdır. Yəni mən alıramsa bunu, bunun bir tarixinə baxmalıyam, yeri gələndə sorğulamalıyam da, soruşmalıyam da, bunu mənə izah edin. Satan adam bunu sənə izah eləməlidir. Ət alıramsa tutaq ki, və yaxud süt məhsullarda xüsusən də bu məsələlərdə daha diqqətli, həssas olmalıyıq. Doğmalarımızın özümüzün sağlamlığı üçün vacibdir. Yəni özümüzdən asılıdır. İş-işdən keçəndən sonra deyirik ki, bu niyə xarab? Soruş əvvəlcə bir gör nədir, saxlanma şəraiti necədir? Bununla razıyam, amma təbii ki, əgər hadisə artıq baş veribsə, hər birimiz bilməliyik ki, biz hara və kimlərə müraciət etməliyik. Bundan başqa da misal üçün mütəmadi olaraq biz marketlərdə bax nəyi müşahidə edirik? Endirim kampaniyaları baş verir. Endirim kampaniyası nəyə əsasən keçirilməlidir? Hansı qaydada keçirilməlidir? Və burada zamanı vaxtı bitməyə yaxın olanlar bəzən. Bəli, əksər hallarda bax görürsənmi, əslində mənfi bir imic formalaşıb ki, demək endirimdirsə, mütləq onun istifadə zamanı tarixi bitib. Bütün bunları hər birimiz təbii ki, bilməliyik. Həm öz təhlükəsizliyimiz üçün, həm də ki, yaxınlarımızın təhlükəsizliyi üçün. Marketlərdə, bazarlarda alış-veriş edərkən şübhəsiz ki, hər bir alıcını məhsulun qiyməti və keyfiyyəti maraqlandırır. Xüsusilə də qida məhsullarla. Getdim mağazadan balıq məhsulu aldım, paketlənmiş, yaxşı şəraitdə, üstündə də müddəti yazılmış məhsuludur. Gətirdim evə, açdım, açıb baxan gördüm ki, göyərib. Məhsul artıq sıradan çıxıb. Həmin vəziyyətdə də qaytarıb aparıb marketə təqdim elədim. Baxdılar, üzr istədilər, dəyərini qaytardılar və yaxud başqa məhsulundan əvəzlədilər. Yəni, olub belə bir hadisə. Mən bir yerdə yaşamışam, o mağazinçilər də hamı tanıyıblar. Nə yaxşı deyil, xala alma, yaxşı deyil. Əksəriyyət məhsul alarkən daha çox dad və görünüşə üstünlük verir. Azallar da qidanın keyfiyyəti barədə düşünürlər. Əgər eyni cür 5 mal görürsə, baxsın, görsün hansının buraxılma tarixi ilə yararlıq müddəti arasındakı məsafə kiçikdirsə, o mal alsın. İstehlakçı bilməlidir ki, malın ömrü nə uzadırsa, hansı kimyəvi maddə uzadırsa, həmin kimyəvi maddə insanın ömrünü qısaldır. Mühüm məsələlərdən biri malın üzərində etiketində etiketin normal olması. Yəni, normal nədir? Yəni, görsün ki, bunu istehsal eləyən firma öz rekvizitlərin, telefonun, ünvanını qoyurmu bunun üzərində? Əgər qoymursa, gizlədirsə, bu deməkdir ki, bu ciddi bir firma deyil, belə malı almaq lazım deyil. Təəssüf ki, istehlakçıların əksəriyyəti aldıqları qida məhsulunun keyfiyyətindən şübhələndikdə onu harda yoxlatıracaqlarını da bilmirlər. Vətəndaşlar qida məhsullarını laborator analizlərə cəlb etmək üçün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutuna müraciət edə bilərlər. İnstitutun tabeliyində mərkəzləşmiş nümunə qəbulu məntəqəsi fəaliyyət göstərir ki, daxil olan məhsullar burada nəzarətə götürülür. Nümunə öz orijinal qablaşmasında, əgər orijinal qablaşmada deyilsə, axma, tökülmə riski olmayan steril qablaşmada təqdim olunmalıdır. Təqdim olunmuş nümunənin təmasda olduğu qablaşmada heç bir cızıq, qırıq, əzilmə kimi hallar olmamalıdır. Qeyd etdiyim bütün məqamlar çünki müayinənin nəticələrinə birbaşa təsir göstərir. Nümunələrlə iş şöbəsinə yaxınlaşan müstəqil müştərilərə təqdim etdiyi nümunənin müayinə parametrləri haqqında ümumi məlumat verilir. Və müayinə parametrləri haqqında ümumi məlumat verildikdən sonra nümunələr avtomatlaşdırılmış qida təhlükəsizliyi informasiya sistemi üzərindən qəbul edilərək müvafiq laboratoriyalara yönləndirilir. Təqdim olunan nümunələr laboratoriyalara göndərildiyi zaman sifarişçinin məxfiliyi tam qorunur. Məhsullar nümunə qəbulu üzrə mütəxəssis tərəfindən yoxlanıldıqdan sonra barkodla kodlaşdırılır, soyuq zəncir və qida daşınması prinsipinə əməl edilərək vaxt itirilmədən laborator analizlərə cəlb edilir.
Bu məqamda vətəndaş sayılığı əsas rol oynayır. Qeyd edək ki, qida məhsullarının yoxlanılması və keyfiyyətinin düzgün qiymətləndirilməsi gələcəkdə baş verə biləcək qida zəhərlənməsi riskini minimuma endirir. İsmail Quliyev, Vurhan Turabov, Səbuş Sadiq, Tele Səhər.